Salam, bugün Milli Məclisin digər orqanlar üzərində nəzarət funksiyasından danışacağıq. Görəsən, Azərbaycan parlamenti hansı orqanlar üzərində nəzarət edə bilər? İlk növbədə dövlət büdcəsi barədə. Belə ki, büdcədən hansı orqanın nə qədər pul ayrılması, həmin orqanların bu büdcənin necə istifadə etməsi məsələləri Milli Məclisin nəzarətindədir. Nəzarət funksiyasının göstəricisi olaraq isə il sonunda parlamentə hesabat təqdim edilməlidir. Milli Məclisin həmçinin Nazirlər Kabinetinin hesabatlarını dinləmək ixtiyarı da var. Bu isə göründüyü kimi Milli Məclisə qurumun ötən ildə hansı işlər gördüyü, bu işlərdən nə kimi nəticələr əldə etdiyini yoxlamaq imkanı yaradır. Digər səlahiyyət isə bələdiyyə hesabatları ilə əlaqədardır. Belə ki, hesabatları dinləyərək qurumun fəaliyyətini qiymətləndirən Milli Məclis bunu qənaətbəxş saymazsa, hətta bələdiyyənin vaxtından əvvəl buraxılması qərarını da verə bilir. Hələ bu harasıdır. Baş nazirin, baş prokurorun təyin edilməsinə razılıq verən orqan da Milli Məclisdir. Parlament həmçinin insan haqları üzrə müvəkkilin seçilməsi, Ali Məhkəmə, Konstitusiya Məhkəməsi, Apellyasiya Məhkəmə hakimlərinin təyin edilməsində də ixtiyar sahibi hesab olunur. Milli Məclisin səlahiyyətləri sırasında bu cümlədən bəzi prezident fərmanlarının təsdiqi, prezidentin impeachment qaydasında vəzifədən kənarlaşdırılması da yer alır. Belə, bu cəhətdə Milli Məclisin nəzarət funksiyasından danışdıq. Lakin sonda sizə belə bir sual vermək istəyirik. Sizcə, parlamentin bu kimi orqanlar üzərində nəzarət funksiyası olmalıdırmı? Elə sualımızın üzərində düşünərək YouTube kanalımıza abunə olub, sosial şəbəkələrdən bizi izləyə, həmçinin şərh bölməsinə qeydlərinizi əlavə edə bilərsiniz.